Hörmətli tamaşaçılar, indi Ukraynaya birbaşa bağlanırıq. Lvovdakı xüsusi müxbirimiz Amal Alışarlı son məlumatları çatdıracaq. Salam Amal, nisbətən təhlükəsiz ərazi olsa da Lvovda da dünən həyəcan siqnalı eşidilirdi. İndi vəziyyət necədir? Könül sabahın xeyir. Ukraynada Rusiya hərbi birləşmələrinin 3 istiqamətdən hücumlarına müqavimət davam edir. Ötən gecə qərb regionu üçün sakit keçdi. Ancaq şərqdə döyüş bölgələrində hərəkətli saatlar yaşandı. Xüsusilə Kiyev vilayətində baş verən hadisələr diqqət çəkir. Ukrayna ordusu paytaxtdan 20 kilometr şimalda möhkəmlənən Rusiya hərbi birləşmələrinin nəzarət məntəqələrinə qarşı dron əməliyyatı həyata keçirdi. Pilotsuz uçuş aparatları vasitəsilə nəzarət məntəqələri və Rusiya ordusuna məxsus hərbi texnika, tanklar sıradan çıxarıldı. Daha sonra Hostomel ətrafında döyüşlər oldu. Üz-üzə döyüşlərdə hər iki tərəf xeyli sayda itki verdi. Ukrayna Müdafiə Nazirliyinin irəliyən saatlarda yəqin ki, gecə baş verənlərlə bağlı statistik açıqlamaları da olacaq. Bənzər proseslər Xarkov və Donbas regionlarında da getdi. Orada da döyüşlər oldu. Gecə boyunca atəş səsləri səngimədi. Cənubda Rusiya hərbi birləşmələri Mikolayev şəhəri uğrunda bir neçə hücum cəhdi həyata keçirdi. Bu dəfə də cəhdlər uğursuzluqla nəticələndi. Hazırda cənubda nisbi sakitlik var. Könül, Ukraynada gün yeni başlayır. Komendant saatı bu dəqiqələrdə başa çatacaq. Baş verən yeniliklər yenə də Az TV xəbərin efirində olacaq. Hələlik.